Salam aleykum. Sizə bir dənə yaxçı ev çıxarmışam satışa. 2 mərtəbə, paket kupçalı. 95.500 manat. Verdin, bu evi verdim sənə. Oldu nə? Gəllə mənə. Bax onun evə. 95.500 manat. 2 mərtəbə. Oradan xodu. Bax, buradan xodu. İstəyirsən al ver kvartirant. Atdelini xodu var. Sənin girişin buradan, onun girişi oradan. Burada bir dənə atdelini bağı. Baxın, hamısını sizə dəqiqliyi ilə göstərəcəm. Ucuz ucuz evlər deyirlər. Hanı ucuz evlər? 95.500-ə. Görün neçəyə çıxardıblar satışa. Bax burada həyəti göstərəcəm sizə. Buradan qaracı, hər bir şeyi var. Bu evə hər bir şey aiddir. Həqiqətən də çox gözəl bir ev. Evin kuxnasına qədər, kuxna mebelinə qədər yığılıb. Mərkəzi kanalizasiyası, yerləşmə yeri Masazırda, Türkmetdən bura 250-200 metrdir. Asfalt qapısının ağzına qədər. Baxın. Bax. Zal studiya eləyirsiniz buranı qəşəng mətbəx. Qapısı oradan, düzdür? Burada da bir dənə belə bir geniş qarajdır. Bunu buradan bölürsüz, bir dənə yataq otağı eləyirsiniz. Maşınınız bura girdi, sizin atlayın. Burada da kvartirantın qapısı var. Kvartirantın bir qapısını qoyursan buradan. Oranın qapını ləğv edirsən, burada olur onun həyəti. Bura sənin üçün istəsən heç kvartirant vermir. Buranı da elə bağ özün üçün. Ev bax budur. 95.500 manat. Real alıcılara endirimimiz də var ha, bunu da deyim sizə. Real alıcılarımıza endirimimiz də var. Qəşəng bir ev. Əla, gözəl. Nə istəyirsiniz bu evdə var. Baxın, bu dəqiqə al, bu evə gir, yaşa evdir. Baxın, kuxna mebelinə qədər varıdır. Kuxna mebelinə qədər. Qiymətə bax elə. Burada da bir an belə bir geniş yataq otağımız. Görürsüz, çox genişdir. Burada da belə bir yenə geniş yataq otağımız. Baxın. Burada hamam sanuzelimiz. Burada da geniş zalımız. Kimlər də ev satmaq istəyir, istəyir maklerlər olsun. Ev tikib satanlar müraciət eləyə bilər. İstəyir şəxsi ev satanlar, problem deyil. Liboy bir yerə Masazırda çəkilişə gəlirik. Çəkilişimiz də pulsuzdur. Sağ olun dostlar.